Nazirlər Kabinetinin 2019-cu ildə Novruz, Ramazan, Qurban bayramları haqqında qərarına əsasən bu il avqustun 12-si və 13-ü Azərbaycanda Qurban bayramı qeyd edilir. Bayram namazı avqustun 12-sində səhər saat 8-də Bakının Əjdər bəy məscidində, saat 9-da isə Təzəpir məscidində və ölkənin digər məscidlərində qılınıb. Qeyd edək ki, Qurban bayramı İslam aləmində ən müqəddəs bayramlardan biridir. Bu bayram müsəlmanların həcc ziyarəti mərasiminin bir hissəsidir. Qurban bayramı müsəlman təqviminin 12-ci ayı olan Zilhiccə ayının 10-cu günü Məkkədə həcc dövründə qurbanlıq heyvanların kəsilməsi şəklində qeyd olunur. Milli Məclisin qəbul etdiyi 1992-ci il 27 oktyabr tarixli Azərbaycan Respublikasının bayramları haqqında qanununa əsasən Qurban bayramı Azərbaycanda da dövlət səviyyəsində bayram edilir. Qeyd edək ki, bu il Qurban bayramı ilə əlaqədar olaraq Azərbaycanda 12-si və 13 avqust tarixləri qeyri iş günüdür. Bizdə Kanal 24 adından Azərbaycan xalqını müqəddəs Qurban bayramı münasibəti ilə təbrik edir, hər birinizə can sağlığı, uzun ömür və bol ruzi bərəkət arzulayırıq. Bayramınız mübarək. Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə Qurban bayramı münasibəti ilə az təminatlı ailələrə qurban payları çatdırılıb. Ətli cins heyvanlar xüsusi ət kəsimi yerlərində kəsilərək hər bir ailə üçün ayrı-ayrılıqda qablaşdırılıb. Heydər Əliyev Fondunun əməkdaşları və Fondun Regional İnkişaf İctimai Birliyinin könüllüləri Respublika üzrə ünvanlı sosial yardım alan, eləcə də az təminatlı ailələrə bayram sovqatları çatdırıb. Bayram sovqatlarının paylanması avqustun 13-ünə dək davam edəcək. Ümumilikdə 70 minə yaxın ailənin bayramı təbrik edilərək onlara Qurban bayramı münasibəti ilə paylar çatdırılır. Avqustun 10-da Bakının Sabunçu rayonunun Nardaran qəsəbəsinin qeyri-çimərli ərazisində batan 2009-cu il təvəllüdlü Cəfərzadə Zeynəb Ramin qızının axtarışları başa çatıb. Zeynəbin meyidi kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən tapılaraq sudan çıxarılıb və aidiyyəti üzrə təhvil verilib. Sözgedən hadisə zamanı əm uşağı olan iki bacı və bacı qardaş dənizdə batıb. Uşaqlardan üçünün meyidi həmin gün tapılsa da, Cəfərzadə Zeynəbin meyidini tapmaq mümkün olmamışdı. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin keçmiş sədri Rafiq Əliyev Bakıda hündür mərtəbəli bina tikdirir. Bu barədə araşdırmaçı jurnalist Cavanşir Həsənli məlumat yayıb. Onun sözlərinə görə Rafiq Əliyevin başçılıq etdiyi İrşad İslam Araşdırmaları Mərkəzi 2016-cı ildə Bakı şəhəri Nəsim rayonu Vaqif prospektində 12 mərtəbəli yaşayış binasının tikintisi üçün icazə alıb. Binadakı mənzillərin ümumi yaşayış sahəsi 3255 kvadrat metrdir. Qeyd edək ki, Rafiq Əliyev 1991-ci ildə İrşad İslam Araşdırmaları Mərkəzini təsis edib və 2006-cı ildən mərkəzin direktorudur. O, 2001-2006-cı illərdə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri olub. Bakının Sabunçu rayonu ərazisində bıçaqlanma hadisəsi baş verib. 3 aylıq hamilə olan 1988-ci il təvəllüdlü Maştağa qəsəbə sakini Məmmədova Günay ailə münaqişəsi zəminində həyat yoldaşı tərəfindən bıçaqlanıb. Yaralı təcili yardım maşını ilə xəstəxanaya yerləşdirilərək həkim nəzarətinə götürülüb. Üzərində 19 ədəd kəsilmiş, deşilmiş yara aşkar edilən qadın cərrahi əməliyyat olunub. Onun vəziyyətinin ağır olduğu bildirilir. Yaralının həyat yoldaşı onun doğma əmisi oğludur. Onların 4 övladı var. Gəncəyə hərbi hissəyə gedən mikroavtobusun qəzaya düşdüyü ərazidən çəkilən görüntülər yayılıb. Videoda qəzadan sonraki dəhşətli mənzərə əks olunub. Xatırladaq ki, hadisə Bakı-Qazax yolunu rayonun Qarasu kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Mercedes markalı sərnişin daşıyan avtobusla Ford toqquşub. Nəticədə 20-yə yaxın adam xəsarət alıb, yaralılar təcili yardım maşının köməkliyi ilə Hacı Qabul və Şirvan rayon mərkəzi xəstəxanalarına çatdırılıb. Azərbaycan istehsalı olan Azərçaydan qurbağa çıxıb. Bu barədə sosial şəbəkələrdə Naz Rəhimli adlı istifadəçi paylaşım edib. O iddia edir ki, qurbağa Azərçayın içindən çıxıb. Artıq məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinə müraciət olunub. Əgər fakt təsdiqini taparsa, çox güman ki, Azərçay müştərilərini itirəcək.